56 nömrəli test daşıyıcı cihazına baxaq. Burada qəbul etmə sürəti 2 megabit böl saniyə olan modem 16 megabayt informasiya ən tez neçə saniyədə qəbul edə bilər soruşur. Ümumiyyətcə bizə sürət verilibsə, hər zaman sürəti biz tənasübün bir qolu kimi istifadə edə bilərik. Ona görə mən yazmışam 1 saniyədə 2 megabit. Tənasübün digər qolu bu tip suallarda hər zaman biri bizdən soruşulur, digəri isə bizə verilir. Burada 16 megabayt yazıb, təbii ki, həcmin altından yazmaq lazımdır. Ona görə tənasübün digər qolunu tərtib edərkən burada 16 megabayt yazıram. Burada yazıram x saniyə. Yəni 1 saniyədə 2 megabit ötürür, sual verir. Neçə saniyədə 16 megabaytı ötürə bilər? Burada bir çatışmazlıq var. O çatışmazlıq nədən ibarətdir? Alt-altı duran vahidlər fərqlidir. Mən bu megabiti çevirəcəm megabayta. Biz də bilirik ki, megabiti megabayta çevirmək üçün 8-ə bölməyimiz kifayətdir. Yəni mən bunu bu ifadənin yerinə yazacağım, bunu böləcəm 8-ə, eləyəcək 0,25 megabayt. Yəni 2 megabaytı 8-ə böldüm, çevirdim, elədim 125 megabayt. Artıq bu bizə lazım deyil. Biz işləyirik tənasübdə bunu. Buradan x-i tapanda çox sadəliklə 16 vuraq 1 bölək 0,25. Artıq vahidlər eynidir. Buradan cavabı alırıq 64 saniyə. Doğru cavabımız olur 64 saniyə. 57 nömrəli test tapşırığında bizdən aşağıdakılardan hansı mürəkkəb budaqlanan strukturlu alqoritm blok sxeminə uyğundur deyir. Ümumiyyətlə mürəkkəb budaqlanan strukturlu alqoritm deyirsə, burada ən azı belə deyək, 2 şərt bloku olması gərəkir və budaqların sayı minimum 3 olmalıdır. Biz burada baxırıq ki, bu sadə strukturlu budaqlanan alqoritmdir, bu ola bilməz. B variantı ön şərtli dövrü alqoritmdir. Fikir versəz, şərt düşür dövrün gövdəsinə və qayıdır yenidən şərtə. Bu ola bilməz. 6 bucaqlı bu modifikasiyalı dövrü alqoritmdir. Budaqlanan alqoritmə aid deyil. D variantı bizdə doğru cavabdır. Fikir versəz, bir şərt var. Şərt ödənir ya da ödənmir. Ona uyğun bir blok, bir hissə ayrılır, bir budaq var. Daha sonra digər hissədə şərtə görə yenidən bir şərt verilib və o özü də bölünüb 2 budağa. Ona görə bizdə bu mürəkkəb budaqlanan alqoritm hesab olunur. Y variantı isə son şərtli dövrü alqoritmdir. Ona görə o doğru cavab sayılmır. Beləliklə, A variantı sadə budaqlanan alqoritmdir. B variantı ön şərtli dövrü alqoritmdir. C variantı modifikasiyalı dövrü alqoritmdir. D mürəkkəb strukturlu budaqlanan alqoritmdir. Y son şərtli dövrü alqoritmdir. 58 nömrəli test tapşırığı. 58 nömrəli test tapşırığına biz baxsaq, ikinci nəsil EYM-lərin xarici yaddaş qurğusu hansı olmuşdur? İkinci nəsil EYM-lərdə xarici yaddaş qurğusu maqnit lenti olmuşdur. Maqnit diski 3-cü nəsildə olub xarici yaddaş qurğusu. Perfokart 1-ci nəsildə olub. Flashkart sadəcə xarici yaddaş qurğusudur, sərt disk də xarici yaddaş qurğusudur, lakin 4-cü nəsil kompüterlərin yaddaş qurğusu kimi də hesab etmək olar. Günümüzdə istifadə olunan kompüterlərin əksəriyyətində xarici yaddaş qurğusu kimi sərt disk istifadə olunur. 59. İnstrumental proqram təminatına aiddir. Baxaq, əməliyyat örtükləri bu aiddir sistem proqramlarına. Mühasibat proqramları aiddir tətbiqi proqramlara. Proqram kompleksləri aiddir bəli instrumental proqramlara. Bizim doğru cavabımız C-dir. İnteqrallaşmış paketlər aiddir tətbiqi proqramlara. Şəbəkə əməliyyat sistemləri bizdə aiddir sistem proqramlarına. 60 nömrəli test tapşırığı səsin elektrik siqnalına çevrilməsini təmin edən giriş qurğusu hansıdır? A variantında yazılıb MIDI klaviatura. MIDI klaviatura nədir? Kompüterə qoşulub musiqi aləti kimi istifadə olunan bir qurğudur. Bu qurğu ilə musiqi ilə məşğul olan şəxslər belə deyək, notlarla işləyərkən səsləri kompüterə daxil edə bilər. Ona görə bu doğru cavab ola bilməz. Akustik sistemlər, bunları biz səs ucaldan kimi başa düşə bilərik. Ona görə bu da doğru ola bilməz. TV tuner televiziya siqnalını qəbul edib kompüterə daxil edir. Ona görə bu da ola bilməz. Digitizer və ya qrafiki
planşet deyə bilərik. Bu, xüsusi qələmlə ekranda yazılan informasiyaları kompüterə olduğu kimi köçürmək üçün olan qurğudur. Ona görə bu da ola bilməz. Ona görə bizim doğru cavabımız, yəni bu şərtdə verilən sual ancaq mikrofona uyğun gəlir. Ona görə bizim doğru cavabımız C variantı.